Salam, hər vaxtınız xeyirli olsun. Dünya Azərbaycan Mədəniyyət Mərkəzi və İctimai Nəzarət Koalisiyasının birgə layihəsi olan 7-dən 77-yə verilişinin gözəl daimi tamaşaçıları xoş gördük sizləri. Dostu olanlar, yəni tanımayanlar özünü burada tanıdı. Çox təşəkkür bildirirəm, birlikə dəvət etdiyiniz üçün. Əgər sizin də aranızda belə istedadlı insanlar varsa, bizə müraciət etməyinizi unutmayın. Salam, hər vaxtınız xeyirli olsun. Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi və İctimai Nəzarət Koalisiyasının birgə layihəsi olan 7-dən 77-yə verilişinin daimi tamaşaçıları. Xoş gördük sizləri. Bugün də həmişə olduğu kimi bacarıqlı, istedadlı qonaqlarımız var. Bugünkü qonaqlarımız tam fərqli bir qonaqlardır. İndi sizi intizarda qoymuram, keçən qonaqlarımızın təqdimatına. Birinci qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Elsəvər Puri, Avrasiya və Dünya Kubokunun qalibi. Xoş gəlmisiniz. Xoş gördük. Öncə qonaqları salamlayıram. Siz salamlayıram. Sizə təşəkkürümü bildirirəm. Efrizə sağlığınıza görə, qonaq etdiyinizə görə təşəkkürümü nətərim bildirirəm. Növbəti qonağımız Avrasiya və Dünya Kubokunun qalibi Elvin Mirzəyevdir. Elvin, xoş gəlmisiniz. Xoş gördük. Mən də salamlayıram və təşəkkürümü bildirirəm. Efrizə dəvət edəyiniz. Gördüyüm kimi yanınızda bir balaca idmançımız da var. Ləman Eyyubova. Azərbaycan çempionudur. Ləma, xoş gəlmişsən. Xoş gördük. Görürəm, yəni, balaca olmağına baxmayaraq, artıq Azərbaycan çempionudur. Danış, Ləman, danış. Harada oxuyursan? Mən Gizbi Şinəməri tam orta məktəbdə oxuyuram. Neçənci sinifdə oxuyursan? 3A sinifində. Hə, lap yaxşı. Elə mikrofon səndə ikən sənə bir sual verim. Bu həvəs sənin özündən yarandı. Bəli, mən özüm getmək istəmişəm. Həmişə özüm idman getmək istəmişəm. Balcalıqdan arzımdır. Hansı idman növü ilə məşğulsan? Alpaqot. Alpaqot. Müəllimin kimdir? Elvin Mirzayev. Hə, Elvin bəy sizin tələbənizdir. Biraz tələbənizdən bizə danışardınız. Neçə yaşından gəlibdir? Ləman demək olar, məndə 7-8 aydır. Belə az müddət olmasına baxmayaraq. Maşallah, çox istedadlı uşaqdır. Həm də fiziki irəliləri uşaqdır. Ümumiyyətlə, bu sənətlə, yəni bu idmanla sən 7-8 aydır məşğulsan, yoxsa uşaqlıqdan məşğulsan? Xeyr, 7-8 aydır. 7-8 aydır. Lap yaxşı. Birazdan söhbətimizi davam edəcəyik. Növbəti qonağımız istedadlı gitarist Yamən İsmailovdur. Yamən, xoş gəlmişsən. Çox sağ olun, mən də qonaqları salamlayıram. Sizə təşəkkür edirəm, mən bura çağırdığınıza görə. Çox sağ ol. Elə Yamən, mikrofon səndədir, bəlkə səndən bir musiqi ala. Olar. Nə oxuyacaqsan? Ahmet Kaya'dan Kafama Sıkar Giderim. Artık seninle duram. Akşam çıkar gelirim, hesabım kalsın mahşere, niharım giderim. Sen zahmet etme yerinde, türkü yapmam dilimde. Parmaklarım üzerinde, su gibi yakar. Artık sürersin bir sefer, ne cismim kaldı ne cevap. Şikayet etmem bu defa, işimi sıkar gibi. Çox gözəl. Nə vaxtdan məşğulsan bu musiqi ilə? Musiqi ilə
aslında bir ildən çoxdur məşğulam. Amma əvvəllər elə ki, tamam başqa bir sahədə çalışırdım. Sonradan həvəs yalandı. Əvvəl ilk mahnımı 2011-ci ildə yazmışdım. Son zəngə ait mahnı yazmışdım. Hətta bəstələyirsiniz də, mahnı bəstələyirsiniz də, həvəskarsınız. Həm mahnı bəstələyirəm, həm də özüm oxuyuram. O vaxt 2011-ci ildə yazdım mahnımı, birinci mahnımı. Sonra hərbi xidmətə getdim. Geri dönərkən tamam başqa bir işlə məşğul oldum. Stomatologiya sahəsində bir az çalışdım. Sonra yenə də musiqiyə qayıtdım belə. Sizdə olubmu ki, mahnınızı hansısa bir müğənni istəsin? Yox, elə bir şey olmayıb. Onun üçün hələ közüm yazıb özüm oxuyam. Hə, laf yaxşı. İndi sualımı maçı yoldaşlara vermək istəyirəm. Elsəvər bəy, döyüş meydanında ağıl lazımdır, yoxsa güc və iradə? Təbii ki, döyüş meydanında ağıl lazımdır, amma iradə də lazımdır. Çünki döyüşəndə zərbələrə, udarlara yerə dözə biləsən. Ona görə ağıl da lazımdır, iradə də lazımdır. Belə bir deyim var. Uduza bilmək, uduzmaq, uduzanda yəni qəbul etmək lazımdır ki, uda biləsən. Yəni, siz olubmu ki, döyüşlərdə, uduzanda, yəni, iradədən düşürsünüz, ruhdan düşürsünüz, yoxsa tayda, yəni, yox, sən əksin. Deyirsiniz, yox, gələn döyüşlərdə daha bundan da güclü olacam. Əksinə, idmançı uduzanda daha çox ruhlanır, daha çox prinsipləşir, daha çox məşq eləyir ki, gələn məşqdə nəticə verə bilsin. Hər bir idmançı uduzmayanda düzdür. O idmançı nəticə verə bilmir. İdmançı uduzanda daha çox nəticə verir. Olubmu, belə deyək ki, bu döyüşlərdə bilirik ki, ermənilərlə də, yəni bizim o bir nömrəli düşmənimiz olar, ermənilərlə də üz-üzə gəlirsiniz. Sizdə qarşı tərəfdə, yəni erməni döyüşçüsü olub? Bəli, olub. Bu 2015-ci ilin noyabr ayı olub. Latviyada keçirilib bu yarış. 2000-ə yaxın idmançı qatılmışdı, 36-ya yaxın da ölkə qatılmışdı. Orada mən yarım finalda Alman idmançı ilə düşdüm və finalda da erməni idmançı ilə düşdüm. Və orada məğlub eləyə birinci yerə var ki. Laf gözəl, laf yaxşı. Ləma, bildiyimiz kimi Azərbaycan çempionusan. Mən. Hisslərindən danış, qalib olanda hansı hissləri keçirirdin? Mən qalib olanda deyirəm ki, həmişə gəlir ki, qalib olum mən. Mən qalib olanda istəyirəm ki, həmişə mənim kimi bütün uşaqlar da qalib olsun. Üzəri heç vaxt, yəni, pis his keçirməsinlər, yaxşı his keçirib, onlar da mənim kimi üzər gülsünlər. Olubmu döyüş meydanında uduzasan, ağlayasan? Yəni, belə hallar olub. Bəli. Onda ruhdan düşmüsən, yoxsa demirsən ki, gələn döyüşdə bundan da güclü olacam? Xeyr, demişəm ki, gələn döyüşdə bundan da güclü olacam, çalışacam. Laf yaxşı. Elvin bəy, Ləman sizin yetirmənizdir. Ləmanla məşğul olmaq, məşq etmək çətin olmadı ki sizə? Şöyə, inandırım sizi ki, oğlanlara baxana nisbətən Ləmanla məşğul olmaq daha yaxşıdır. Çünki həm bu uşaqda biraz fiziki güc daha çoxdur. Mən bunları biz idman edirəm, paraşt edəndə ən çox oğlanlarla bunu paraşt edirəm. Həm də iradəli uşaqdır. O nöqtə nəzərdən xeyir. Dediyiniz kimi 7-8 aydır ki idmanla məşğuldur. Az müddət olmağına baxmayaraq artıq Azərbaycan çempionudur. Hansısa bir çempionatlığa hazırlıq gedir, yoxsa? İndi inşallah planlaşdırıq bizdə iyun ayında Avrasiya Kubok olacaq Gürcüstanda. Gürcüstanda. Bəli, ola istəyirik. Ləmanda qatılır o? Laf yaxşı. Ləmandan başqa tələbələriniz var? Ləmanın bacı da məndə məşq edir Nərimlə. Bəli, 4-5 dənə zalda bir sağ var, qalanında bir 15-16 yaxın oğlanlar. Yəni, laf yaxşı. Deyirəm ki, elə yenə də musiqiyə bir yer verək. Yaməl, səndən bir musiqi ala. Ümumiyyətlə, mən gitaranı çox sevirəm, həqiqətən. Bundan əvvəlki verilişlərdə də gitarist qonaqlarımız olubdu. Nə isə gitarada səslənən mahnı mənim ruhumu oxşuyur. Çox sevirəm. Başqa bir sintezə ehtiyac yoxdur. Gitarada mahnı səs elə səslənir ki, insanın doğrudan da insan zövq alır, ruhuna oxşuyur. Buyur. Gün gelir, seni də bulur, ayrılıq zor gelir. Ayrılıq
gözəl. Ya mən musiqi təhsilim var. Musiqi təhsilim xeyr yoxdur, musiqi təhsilim. Musiqi təhsil almaq necə istərdin? Musiqi təhsil almaq bəli istəyərdim. Hal-hazırda gitara üzərində notlarla məşğulam, notlarla öyrənmək istəyirəm gitara. Ümumiyyətlə, kimə baxıb, hansı bir məşhur müğənniyə baxıb belə həvəs yaranıb sizdə? Ümumiyyə, və yaxud da nəsildə, kökdə? Yəni, musiqiçi var, yoxsa? Bizim nəsildə heç bir musiqiçi yoxdur. Sadəcə biz Qarabağ bölgəsindən olduğumuza görə, məndə də bir, yəni, atam tərəfdən, atamın yaxşı səsi var, amma oxumur. Düzü, belə sual verməzlər, amma deyirəm, haralısan, deyirsən, Qarabağ zonası, yəni... Mən Ağdamlıyam. Hə, laf yaxşı. Bizim rayona yaxın bir rayondur. Mən özüm də Qarabağlıyam. Çox gözəl. Bəy, bu bəstəkarlıq sənətinlə necə? Davam etdirmək istəyirsənmi? Yəni, məşhur, peşəkar, bəstəkar olmaq istəyirsənmi? Əlbəttə ki, istəyərdim. Məşhur, peşəkar yox. Sadəcə insanlar tərəfindən dinlənilən, insanların zövq görən mahnılar yazmaq istəyirəm. Sadəcə başqa bir, yəni çox da belə məşhur olunca. Bu mahnıları yazanda çalış təqdim et. Yəni, özün zəng elə, təqdim et musiqiçilərimizə, müğənnilərimizə, bəlkə xoşları gələr. Bilirsiniz, bizim verilişin mahiyyəti nədir? Yəni, belə bacarıqlı insanları, istedadlı insanları, yəni onları üzə çıxartmaq və məşhurluğun düzgün yolunu, düzgün istiqamətini onlara tövsiyə etmək, yəni məşhurlar gəlir, tövsiyə etmək. Bilirsiniz, məşhurluq deyəndə hərə bir yolla məşhurluğu seçir. Bildiyimiz kimi telekanallarda çox təəssüf ki, çox təəssüf ki, antireklamla da məşhur olurlar, tez yaddan da çıxırlar. Yəni elə bilirlər ki, antireklam və yaxud da gündə efirdə olmaq bu məşhurluqdur. Düzgün məşhurluq, düzgün yol. Birinci, mədəniyyət, səhnə mədəniyyəti olmalıdır. Səhnədə özünü aparmaq qaydasını bilməlidir. Səsi olmalıdır, görünüşü olmalıdır. Hər bir şey bir-birini tamamlamalıdır. Və ən birinci də musiqi təhsil olmalıdır. Düzdür, istedad deyəndə Allah Taala hər bir kəsə istedad verir. Anadan olanda hər bir insana istedad verir. Kimə fitri istedad, kimə bacarıq verir. Yəni, hamı da var. Kimi onu içində boğur, kim isə o istedadı üzə çıxardır. Kim məşhurlaşdırır, kim isə elə öz evindəcə, öz dünyasındacə o hissi boğur. Qardaşımız, yəni Yamən bu istedadı üzə çıxartmaq istəyir. Nə istəyir? Ona özünə dəstək istəyir. Ona görə də Yamən, yəni mən bilirəm ki, İnanıram ki, sən bu yolda addımlayacaqsan, yəni uğurların olacaqdır. Çünki niyə? Səsim var, Allah belə deyə, səsim var, mədəniyyətim var, gördüyümüz kimi çox mədəniyyətim var, səsim var. Lazımdır biraz təkan. O təkan da inşallah, bir də ki, musiqi təhsili. Dediyin kimi, əgər sən bəstəkar olmaq istəyirsənsə, o yolda da peşəkar olmaq istəyirsənsə, nə etmək lazımdır? Notları bilmək üçün təhsil almaq lazımdır. İstərdim ki, Elmi bəy, bizim bu gözəl balamız nəsə bir göstərsin. Belə də ki, geyinibdir. Apostol geyinibdir, bəli. Bəli, geyinibdir. Döyüş geyinibdir. Geyinibdir, hansısa bir... Nəsə bir göstərsin də, döyüş bir hərəkətlər göstərsin. In lights, he just wants to be heard, whether it's a beat or the mic. Feels so unlike everybody else alone, in spite of the fact that some people still think that they know him, but fuck him, he knows the code. It's not about the salary, it's all about reality and making some noise, making a story, making sure his click stays up. That means when he puts it down, time's picking it up. Let's go ahead, it's a gateway. He never
really toss much, never concerned with status, but still even if starstruck. Humble through opportunities given despite the fact that many misjudge because it makes a living from right to left. Swimming to get on myself, like what you connect. Never asking for someone's help, caring for some respect. There's only one for someone to go, as well as being on my reach. And now we're all on the road, scale up in my six. 20% skill, 80% fear, be 100% clear, cause fire was ill. Who would've thought he'd be the one that set the West in flames? I heard him wreck it with the crystal method, name of the game. Came back, dropped Megadeth, took him to church. I like bleach, man. I had the stupidest verses, dude, it's the truth. Now everybody giving them guest spots and stocks through the roof. I heard him fucking with that guy. 10% luck, 20% skill, 15% concentrated power of will, 5% pleasure, 50% pain, 100% reason to remember the name. Call him like he's sick and he's spitting fire and Mike. Got him out the dryer, he's hot. Found him in coal mine over top. But a fucking nihilist porcupine. He's a prick, he's a cop. The type women wanna be with him. Rappers hoping this shot. 8 years in the making, patiently waiting the blow. Now the record wish you know is taking over the globe. He's got a partner in crime. This shit is equally dope. You won't believe the kind of shit that comes out of this kid's coat. He's not your everyday on the block. He knows how to work when he's not making his way to the top. Don't think it's a common or his name. People keep asking him what's it. Give him the credit, there's a stand for an animal. No, he's in the rules, too. I'm not in the booth. He'll get you wasn't crooked in a shot of vodka with juice. Juice, skin in his crew, and go around. He's one of the best. And again, it's a good thing. You can get 100%. Yeah, like, nobody really knows how or why he works so hard. Elvin Bey, gördüm tələbənizi hansısa bir belə də göstər hərəkətlər göstərdi. Bəlkə bir yerdə bir hərəkət göstərəsiniz. Bəli, böyük məmnuniyyətlə. Sadəcə olaraq məndə belə deyək də lapalar evdə qalıbdır. Ona görə də mən çalışacağam onu. Onu nəzərə alarıq. Bəli, onu nəzərə alarıq. Yəni bütün məsələlərdə də saysın bunu. Aha, onu nəzərə alarıq. To get some respect, he's only work with someone to grow. His will is beyond reach, and now we're all on the road. The skill of the nonsense. This is 20% skill, 80% gear. Be 100% clear, cause Ryder was ill. Who would've thought he'd be the one that set the West in flames? And I heard him wreck it with the crystal method, name of the game. Came back, dropped Megadeth, took him to church. I like bleach, man. Why you had the stupidest verses, dude, it's the truth. Now everybody giving them guest spots and stocks through the roof. I heard him fucking with S-Dot. 10% luck, 20% skill, 15% concentrated power of will, 5% pleasure, 50% pain, and 100% reason to remember the name. He's sick and he's spitting fire and Mike. Got him out the dryer, he's hot. Found him in Fort Minor with top. The fucking nihilist porcupine. He's a prick, he's a cop. The type women wanna be within rappers. Hope he gets shot. 8 years in the making, patiently waiting to blow. Now the record with Shinoda's taking over the globe. He's got a partner in crime. This shit is equally dope. You won't believe the kind of shit that comes out of this kid's throat. He's not your everyday on the block. He knows how to roll with wood. He's got making his way to the top. Common on his name, people keep asking him, was it given that brother doesn't stand for an acronym? No, he's living proof, let him rock in the booth. He'll get you buzzing quicker than a shot of vodka with juice. Him and his crew are known around as one of the best. Dedicated to what they do, I'll give 100%. Nobody really knows how or why he works so hard. It seems like he's never got time because he... Evin Bey, çok güzel hərəkətlər idi göstərirdiniz. İnşallah bu gözəl qızımızda dünya çempionatlığına qədər, Avropa çempionatlığına qədər yollarınız olar, uzanar inşallah. Çox bacarıqlıdır. Doğrudan da bayaqdan fikirləşirəm. 7-8 aya belə, yəni demirəm ki, çox nədir deyim, uzun bir, yəni qısa bir müddətdir. Yox, amma yenə də 7-8 aya görə Azərbaycan çempionu olmaq da özü böyük bir, orada indi nə qədər idmançılar olub da onların arasında, bəli, o idman çempion olmaq. Hə, qızda şeytan olur. Bizim dəyərli millət vəkilimiz Qəni xanım Paşayeva, Dünya Alpaqlıq Federasiyasının vice-prezidentinin bir sözü var. Mən onu xüsusilə həmişə hər efirlərdə qeyd edirəm. Buyur. Və özü də bütün tədbirlərdə deyir. Nə qədər ki biz müharibə şəraitini yaşayırıq, bizim bütün qadınlarımız döyüş əhval-ruhiyyəsi olmalıdır. Bəli, bəli. Yəni bu cür xanımlar. Bəzən istimai qınaq deyilən bir şey var da bizdə, yəni bizim düşüncə tərzimiz bədir. Qız nədir, idman nədir? Mən qətiyyən bunun əleyhinəyəm. Yəni, gəlin belə... Əslində elə qızlara lazımdır, özünü müdafiə etsin. Təbii ki, mütləq. Hə, özünü müdafiə etməyə bacarsın. Hətta biz məşqdən əlavə
uşaq psixologiyası müəyyən qədər bilməlisən. Mən demirəm mən psixologam, sadəcə uşaq psixologiyası bir müəyyən qədər bilməlisən. Biz dəfələrlə tapşırıyoruz. Yəni küçədə qətiyyən dalaşmaq olmaz. Zalda öyrəndiyin heç birini heç vaxt küçədə tətbiq etmək olmaz. Amma eyni zamanda xüsusilə qızlara özün müdafiə fənlərini biz öyrəndik. Bu mütləq şəkildə. Amma özünü müdafiə etmək lazımdır. Mütləq. Esen bəy, Alpakut mən elə gəl Azərbaycana elə də çoxdan deyil, təzə gəlibdi. Bu barədə biraz bunun yaradılması barəsində, bu hansı ölkədə yaradılıb, bu idman növ barəsində biraz danışardınız. Alpakut döyüş növü 2014-cü ildə yaranıb. Yaradısı Vasif Ramazovdur, Azərbaycanlıdır. Və sırf Türk döyüş növüdür. Türk döyüş növü gəldə tək Türkiyədən getmir, Türk dünyasından gedir, inşallah ölkələrindən gedir. Və 2014-cü ildə Azərbaycandan fəaliyyət göstərir. 20-dən çox ölkədə hal-hazırda fəaliyyət göstərir. Vaxt yaxşı. Evin bəy, nə yenilikləriniz var? Yeniliklər bu may ayının 7-sində bizim ümumilikdir Heydər Əliyevin xatirəsinə həsr olunmuş Respublika Bakı birinci turnirimiz var. Ondan sonra bizim Latviyada yarışımız var və sonra Gürcistanın Batumi şəhərində bizim Avrasiya kubokumuz var. Hal-hazırda Vasif Namazov Hindistanın, bəli, Mumbai şəhərindədir, seminardadırlar. Demək olar ki, onlar çox yüksək səviyyədə qarşıladılar. Biz sosial şəbəkələrdə izləyirik, onlar canlı efir qoşulur. Çox yüksək səviyyədə qarşıladılar və Alpaqudun orada təbliğinə demək olar ki, başlanılır. Və bu sahədə bir müəllim kimi də çalışırsınız, yetirmələriniz var? Mən həmişə bunu federasiyada da qəti şəkildə qadağa edirəm, mənə heç kim müəllim deməsin. Çünki illərin əziyyətini çəkib gəlib o yerə çıxan da müəllim deyirlər mənə də. Yəni bu o demədir ki mən o adı özümə yaraşdırmam. Mən sadəcə həvəskar gənc məşqçiyəm. Mən hələ müəllim olmaq üçün illər lazımdır mənə. Yox, yəni var da, yəni yetirmələriniz var. Təbii, mənim respublika çempionluğum var, bir nəfər məndə Avrasiya çempionluğum var. Sözüm nədir? Sözümün canı var. Bəzi valideynlər ümumiyyətlə hal-hazırda idmana həvəs çoxdur. Hansısa bir idman klublarına gedərsən, yeni yetmələr, bütün valideynlər uşaqlarını idmana, rəqsə, yəni artıq, belə deyək, Azərbaycanda bu sahələr üzrə bütün evdə, belə deyək də, təbliğat gedir. Bilirsiniz, bu günlərə... Yox, nəyə gətirəm? Bəzi valideynlər var ki, deyir ki, məsələn, sizə gətir, elə bir olub mu yəni hal? Çox yerlərdə olur. Gətirir ki, mənim uşağım Alpakutla məşğul olsun. Lakin onu nə qədər edirsinizsə, o idman növünü onda alındıra bilmirsiniz. Bilirsiniz, nə qədər də çətin uşaq olsa, mənə belə gəlir ki, ona nəsə bazıya qoymaq olar, yəni nəsə bir idman kimi hansı etsin olar. Uşaq var ki, canında olur. Uşaq da var ki, nə qədər olacaq, deyə bilərsiniz ki, o bununla yox, məsələn, bu idman növü ilə deyil, o güləşlə məşğul ola bilər. Və yaxud da ki, o şahmatla məşğul ola bilər, rəqslə məşğul ola bilər. Amma valideyn deyir ki, yox, mən sırf hansısa bir idman növünü seçir. Bizim elə bir qonağımız olmuşdu. Uşağı demək olar ki, döyə-döyə idmançı ediblər. Hətta belə olur ki, məsələn, valideyn gəlir, prosedur belədir, yəni, valideyn gəlir, mənim uşağım dərslərini yaxşı oxuyur, amma istəyirəm idmançı da məşğul olsun, mən qəti əleyhinəyəm, deyirəm, əgər təhsili varsa, oxuyursa, onda fiziki yorğunluq, onun dərsə maraq olmayacaq. Demirəm, idmançılar dərs oxumur. Yəni də, nə qədər təhsillərdir, təhsil irəliləşi varsa, müəyyən müddətdən sonra qoymaq olar. Yəni, prosedur belədir, gəlir valideyn, istəmirəm yaxşı olsun, öz üçün məşğulasına qoyub, biraz oğlan xəlavadır, biraz gözü aç olsun, nə eləsin, sabah əskərliyiz də. Əvvəlcə belə olur. Sonra 5-6 aydan sonra uşaqda nəsə var, təmin edir, müəyyən müddət hasıdır. Və sonra yarış yoxdur, bir başlar bizi sıxmalar. Bu günləri çox sevindirici olur. Təbii ki, Azərbaycan dünya arayanında idman tədqiqət kimi tanınmaq biz də həqiqətən sevindiririk. Hər gün yoxansa idman bir çox klublar yaranıb, idman klubları. Mən özüm gedəndə görürəm, çox-çox, həvəs çox. Mən həqiqətən sözün əsli məsələ, mənim canım bilməyənsə yanlış ki, bu günləri Azərbaycan gənclərinin hamını dinləyən müəyyən müddəti hansı qaynaqlarda şəkil çəkib Facebooka, nə bilim, hansısa sosial şəbəkədə paylaşmaq, bunu, nə bilim, cəmiyyətdə xüsusi bir fərqli insan kimi deyilmir, yəni özünü cəmiyyətdən fərqli insan kimi sayması bu günlər bizim sözün əsmanı canımız yandırır. Yəni cəmiyyət demək olar ki, bu cür düzgün yola girmir. Amma şükür olsun ki, bugün bizim cəmiyyətdə Azərbaycan bayrağını qaldıranlar, Azərbaycan bayrağını dalanlar az deyil. İslam oyunlarının gəlməsi də bu da bizə bir xüsusi stimul verir, bu da bizi demək olar ki, sevindirir. Yəni Azərbaycan bu idman ölkəsini tanımaq bizə də sevindirir. Əlbəttə ki, yeniliklərimiz, o bizim irəlidə getməyimiz,
qabaqçıl olmağımız çox sevindirir bizi həqiqətən. İndi də idman bilirsiniz, mən həmişə deyirəm. İdmanda yeniliklər, idmanda irəliləyişlər doğrudan da çoxdur, hədsiz çoxdur. Yəni prezidentimiz sayəsində, birinci xanımın sayəsində çoxdur, çoxdur. Yəni bunu belə deyək, danmaq ayıb olar bizə. Çoxdur. Bilirsiniz, bəlkə də sizin dediyinizdə həqiqət var ki, biz döyüş şəraitində yaşayırıq deyənə hamı idmana həvəs göstərir və o içindəki o acını, içindəki o hirsi döyüşərək hansısa bir döyüşdə həmin o erməni ilə döyüşəndə oradan öz o belə deyək, öz hissini bildirərək başqa bir yarışlarda, yəni İngilislə mi, başqa bir yəni dövlətin, ölkənin idmançıları ilə fərqli, tam fərqli olaraq ermənilərlə yarışanda orada elə bil ki, Qarabağı görürlər, o Qarabağdakı vəhşilikləri görürlər, o hücumdan onlara, ona görə də qalib gələ bilirlər. Çünki orada tam başqa bir his. Bizim milli qəhrəmanımız, Allah rəhmət eləsin, Mübariz İbrahimov da özü də idmanın boks növünə məşğul olur. Yəni, təsəvvüründə o neçə dənə hərbi hissədə neçə erməni əsgərini məhv eləmişdir. Esəvə bəyin sözü vardı. Sən rəqibin erməni olanda daha çox, nifrətin daha çox olur. Yəni, uduzmaq istəmirsən, uduzmaqdan qorxursan. Başqa ölkə ilə çıxanda, ucuzanda çox da sana təsir eləmir. Amma rəqibin erməni olanda daha çox nifrətin güclü olur. İstəyirsən ki, nə olur olsun, rəqibin erməni olanda istəyir o çempionatlığı, o deyir, çempion ol həmin yarışda. İstəyir, olma, elə ermənini uddun, erməniyə qalib gəldin, o sənin üçün həm dünya çempionudur, çempionun adıdır, həm Avropa çempionu adıdır, hər bir addır. Onda insanı, belə deyək, Azərbaycanda bizi, döyüşçülərimizi daha ruh yüksəkliyi ilə qarşılayırlar ki, sən elə o erməniyə qalib gəldin. Bölgələrimizdə də, rayonumuzda da yüksək səviyyədədir bizim idmanlarımız. Yəni, Alpaq döyüş növü hal-hazırda Ağcabədi rayonunda, bölgələrdə, Ağdamda, Quzanlıda 100-dən çox alpaq döyüş növü ilə məşğul olanlar var, idmançılarımız var. Götürəndə döyüş bölgəsidir. Döyüş bölgəsində olub baxmayaraq, alpaq döyüş növü ilə məşğul olanlarımız çoxdur orada. Siz deyəsən Ağcabədi bölgəsində, bəli, Ağcabədi. Bölgəsində işləyirsiniz. Orada döyüş zonasına yaxındır. Yəni, bəli. Ağdam döyüş zonasına yaxındır. Oradakı uşaqlarda daha çox həvəs olar, deyirsiniz, 100-dən çox idman növü ilə məşğul olurlar. Ağdamda hal-hazırda 100-dən çox alpaqçı var, alpaqda məşğul olanlar var. Çünki orada görürlər, bütün günü sərhəd bölgəsindədirlər, o acını görüblər, görürlər də, yəni hələ də bilirik ki, sərhəddə müəyyən... Valideynləri də görüb, hamısı döyüşləri keçib, valideynləri keçib, əbirləri keçib, dayıları keçib, qohumları keçib. Və istəyir ki, hamısının istəyir ki, evladı idmançı olsun, böyükçü olsun. İnşallah, belə deyək, həməşə... Alpaq döyüşləndə eyni zamanda hər döyüşləndir. Yəni, bizim bu günləri biz sevinəcə aldıq. Biz gələcəyə sabahın əsiyyəri hazırlayırıq. Yəni, mən bir gənc məqsəl olaraq... Keçən illərim aprel döyüşləri olanda, bu aprel döyüşlərindən gördüm ki, doğrudan Azərbaycan gəncləri nə qədər belə deyək vətən eşqi var, canlarında vətən eşqi var. Həqiqətən də, yəni bu günlərim dövlət başçımız desə ki, qalx ayağa, bütün Azərbaycan ordusu hamı qalxasıdır. Çünki o qədər gözləmişik ki, biz 20 ildən çoxdur gözləyirik. Sən maraqlı o idi ki, özə ki, başının sözünü kəsirəm, elə bir gənclərdir ki, heç o döyüş bölgələrini görməyiblər. Onlar burada, yəni, qaçqınlıq, köçkünlük vaxtı doğulublar. Ancaq valideynlən o qədər ki, o həmin yerlər barəsində o qədər ki, sözlər deyilib, o qədər ki, vətən eşqi var ki, onlar görmədikləri torpaq uğrunda belə, çünki o bizimdir. Bizim torpağımızdır, bizim vətənimizdir. Ona görə də, yəni, inşallah tezliklə Qarabağ yenə də bizim olar. Maraqlı o idi ki, rayonumuzun icra başçısı Şahin Məmmədov cənabları, elə buradan da ona təşəkkürümü, nəfərim bildirməm ki, dəstəkdir. Onun şəxsən özü
Ağdama, bəzi döyüş bölgəsinə yaxın olan evlərdə insanları boşaltmaq istəyir, heç kəs çıxmırdı. Yəni, sıravi insanlar, istəyir cavanlar, istəyir qocalar, heç biri çıxmaq istəmir, hamısı döyüşmək istəyirdi. İstəyir cavanlar olsun, ancaq irəli getmək istəyirdi. Əsgərlərimizə dəstək edir. Laf yaxşı. Deyirəm, bu arada bir musiqiyə yer verək. Bəlkə bir özünüzün o bəstələdiyiniz bir ifa edərsiniz mahnıda. Olar mı? Gitar aynan. Buyur. Eylül güneşi canımı yaktı, gözlerim denizlerin diplerine batıyor, göklerde uçup giden kuşlar ağlıyor. Güzel mahnıydı. Bu mahnı özünüzün bəstələdiyiniz mahnıdır. Mahnı özüm bəstələmişəm, bəli. İlk bəstələdiyiniz mahnı nə vaxt olubdur? İlk bəstəm 2011-ci ildə Son Zəngə aid mahnı yazmışdım. Məktəbdə oxumuşdum. Neçə il bundan əvvəl olar? Yaxın 5 il bundan əvvəl. İlk mahnınız 5 il bundan əvvəl. Bəli, 5 il. Cəmi nə qədər mahnı bəstələmişsiniz? Əslində, bəstələrim çoxdur, amma oxuduğum mahnı indiyənə qədər biri budur, rüyalarımdan haberim yox. O biri də Son Zəngə aid mahnı. Amma əslində, bəstələrim çoxdur, sadəcə hələ ki, oxumamış. Bu sənətdə kumiriniz, yəni kumiriniz varmı? Yəni, və yaxud da həm bu gitarı deyəndə, ümumiyyətlə də musiqi sənətində, bəstəkarlı sənətində ki, yəni kiməsə oxşamaq istəyərdinizmi? Yəni ki, bax, kaş mən onu kimi müğənni olaydım və yaxud da bu bəstəkar kimi bəstəkar olaydım. Kimdən qidalanmısınız? Əslində, türk sənətçilərindən daha çox qidalanıram. Yəni ki, ona daha çox insanlar qulaq asır. Həm də özüm də xoşum gəlir, məsəl üçün. Niyə bizim elə yaxşı müğənnilərimiz, bəstəkarlarımız var ki? Var, əlbəttə onları da dinləyirəm. Cengiz Mustafa idi, var çoxdur. Amma türkləri daha çox, türk mahallarına daha çox dinləyirəm. Həm də türk dilini biraz yaxşı bildiyim üçün o daha çox o dildə mahnılar yazıram. Dinləyicilərin daha çox türk mahnısını dinlədiyini düşünürəm mən. Mən elə fikirləşirəm. İkinci Mustafa heç vaxt qulaq asan deyibmi, həqiqətən. Bu sonuncu bir mahnısı oldu, anam mən şəhidim. Təsəvvür edin ki, o mahnını, mən gecə gündüz o mahnıya qulaq asan və o ifasından sonra inandırmısınız ki, bir mənə olaraq İnşallah yaxın zamanlarda Çingiz Mustafa evdə qonağımız olar. Yaxşı mahnıdır, mən də onu qulaq asmışam. Çox sevdim o mahnı. O, aprel döyüşlərindən sonra məncə oldu o mahnı. Bir daha insanlar ruhlandırdı. Doğrudan da adamın qanına işləyir. Yaxşı mahnıdır, çox yaxşı mahnıdır. Elmin bəy, elə mikrofon sizdəyikən bir sual verim. Birini, bəyəqlərim sual vermək istəyərdim. Prosto, belə deyək, biraz başqa siz növdə danışdıq, başqa iş barətində danışdıq. İlk məşqçiləriniz kim olub və nə vaxt məşq etməyə başlamışsınız? İlk dəfə bu idman növü ilə nə vaxt başlamışsınız?
mənim ilk məhsim kontaktlərdə oldu, Yavə Hüseynov olur. Sonra mənim hikmət haziyyəti, hakim olur. Yəni, bugün mən idmanda varam. Bugün mən hikmətsə nəyəsə öyrədə bilirəm. Və nəyəsə vətənpərvərliyi aşıra bilirəmsə və cəmiyyətə, millətə xeyirli övladlar belə yetişdirə bilirəmsə, bugün mən onun hakimlərinə yardımcı olacağım. Çünki onlara ilk zərbə atmağa onlar mənə öyrədilər. Buradan da öz təşəkkürlə bildirəm. Eyni zamanda Vasimən mənim öz təşəkkürlə bildirəm. Çox böyük dəstək olur bizə. İnandırım sizə ki, hətta belə olur ki, mənəvi psixoloji dəstək öz yerində belə vaxtda olur. Bəlkə bunu demək düzgün deyil, amma sözün əsli mənasında belə vaxt olur ki, yarışlar getməyə bizim maddi imkanımız olmasa Vasim müəllimin qarşılıq. Çox sağ olun. Yəni, Fedarsan Fikrinizə Aqil Azalova dəyin təşəkkürlə bildirəm. Hər zaman yanınızda var, hər zaman bizə dəstək edir. Bəzi idmançılarımız var ki, müəyyən bir uğur, qələbə əldə edirlər, lakin onu təkrarlaya bilmirlər. Bir dəfə uğuru əldə edirlər, məsələn, dünya çempionu olurlar, sonra o uğuru əldə edə bilmirlər. Bu nə? Və yaxud bir sual verdiniz ki, yəni, udmağı bacaran, uçmağı da bacarmalıdır, işləmi? Yəni, bu idmandır. Bizdə bu düşüncə... Yox, o mənada demirəm. Yəni, Esəvə bəy deyəsən, məni başa düşdü nə demək istəyirəm. Yəni, onlar... Sən nəfədi, buna arxançılıq deyilir. Ulduzluq xəstəliyinə tutulurlar, sonra udur, məşğul olmurlar. Udur, udandan sonra, məsələn, dünya çempionu olur. Ondan sonra məşqə ara verir. Sizə deyir, mən dünya çempionuyum. Məsələn, aylar keçir, 2 ay keçir, 3 ay keçir. İstən kim olursan ol, hər bir idmançı 1 ay, 10 gün, 2 ay idmana ara verirsə, özün çətin düzəldir. Ona görə idmançı həmişə məşq eləməlidir. Mütəmadi məşq tamamilə, həmişə məşq eləməlidir. Heç vaxt məşqə ara verməməlidir. Bütün günün məşqin məşq vaxtı var və çalışmalıdır ki, nəticə əldə edəsin. Yoxsa bir dəfə udandan sonra deyir ki, yox. Bu idman növündə də çəki əsasdır mı? Təbii ki. Bəli, burada da çəki söhbəti var. Çəki var, 100% çəkisi olmalı. Yəni eyni çəkilər bəli, 55-55-də çıxır, 56-55-də çıxır, 57 yarım 60-da çıxır. Belə də 1 kilo, kilo yarım. Sizin kilo ilk məşqçiləriniz kim olub? Mənim məşqçilərim çox olub. İlk məşqçim Eldəniz müəllim olub. Neçə yaşından? 8 yaşından idmanla məşğul. İdmanla məşğulsuz. Onda bu idman növündən olmaz. Xeyr, bu idman növünə yox, 8 yaşında idman növünə məşğulam. Bir ara Rusiyada məşğul oldum. Orada kickboxingdə məşğul oldum. Sonra Azərbaycana qayıdandan sonra bu idman növü ilə məşğul oldum. Bu idman növü neçə ildir Azərbaycanda? 2014-cü ildir. 2014-cü ildə. Yaxın zamandır. Yaxın bir. Nailiyyətlərimiz çoxdur. Çoxdur, bəli, nailiyyətlərimiz çoxdur. Laf yaxşı, laf yaxşı. Çünki təbliğat gücüdür. Hər bir iş, hər bir sahədə təbliğat mütləqdir. Təbliğat və rəvləşdirər nəticədə bunlar hamısı. Çünki Alpaq'da dəstək də çoxdur. Türk döyüş növü olduğuna görə və Azərbaycan döyüşü olduğuna niyə, görə. Niyə? Yəqin ki, bu 2014-dən sonra siz də bu idman növü ilə məşğul olmağa başladınız da. Bura həvəs niyə yarandı sizə? Burada nə sizə maraq yaratdı? Mən Vasim müəllimi demirəm ki, çoxdan tanıyıram, 2008-dən tanıyıram. Vasim müəllim özü başqa bir idman növü ilə məşğul olub. 2008-dən Vasim müəllimi tanıyıram. Vasim müəllim Alpaq'da Azərbaycana gətirəndən sonra, yaradandan sonra və Türk döyüş növü olduğuna görə və yaradıcısı Azərbaycanlı olduğuna görə biz bu idman növünü seçdik. Laf yaxşı. Çox gözəl. Ümumiyyətlə, hər bir sahədə, yəni bizim sahədə də olur, musiqiçilərin sahəsində də olur ki, hamının bir kumiri olur. Hamının, məsələn, şəxsən jurnalist olmamışdan əvvəl uşaq vaxtı olanda deyirdim ki, Sevda Ağazadiyə oxşamaq istəyirdim. Deyirdim ki, aparıcımız vaxtı ilə bilirsiniz, bir dənə kanal var idi, o da bizim AzTV. Mən Sevda Ağazadiyə baxıb ondan bəhrələnmişəm. Musiqiçilər var ki, deyir ki, məsələn, hansısa bir müğənnidən bəhrələnir, kumiri seçir özünə. Bu sizin sahədə necə? Siz uşaq vaxtı olanda, yəni bu sənətə, bu idmana gələndə kimə baxıb gəlmişsiniz ki, məsələn, mən o idmançı kimi idmançı olacam? İdmana baxıb gəlindəndə həmişə izlədiyim film bir kəs sevmişəm, yəni mənim kumiri, o da Bruce Lee. Hə də, yəni kimsə elə bir ki, kumiri olur insan ki, mən onu kimi idmançı olacam. Ən gülməlisi oraya idi ki, mən karatedən yaşları sanda o səsləri çıxardım, o səsləri təşkil edirdim. Sanki mən onu kimi döyüşürəm ki, yəni özümü belə qələmə verməyə çalışırdım. Hətta mən işlədiyim yerdə, məsələn, mən sonradan xilas məhkəmətə çalışan fövqəladə hallarda. Orada girdim, mənə Elvin deyə tanımadılar. Amma Bruce Lee, dərhal bəcəlməsi. Ha, Bruce Lee kimi idi. O qədər o insana içində simpatiya, o qədər sevgi var ki. Hə,
Hətta onun oxşarı da vardı. Əfqanistan insan hardan idi? Bakıya da gəlmişdi burada, qismət amanına görə. Allah yaxşı. Çox xoş oldu. Çox sağ olun, dəyərli. Sizinlə, sizinlə bu verilişi aparmamı çox xoş oldu. Çox sağ olun ki, vaxtınızı ayırıb, zamanınızı ayırıb gəldiniz. Bizim verilişimizi canlandırdınız. Hər birinizə ayrı-ayrılıqda özlərin təşəkkürümü bildirirəm. Sizə uğurlar, yeni-yeni uğurlar. İnşallah dediyiniz o yarışdan qayıdandan sonra da qonağımız olarsınız. Sizi dəvət edəcəm. İnanıram ki, medallarla gələrsiniz verilişimizə. Və biz də... Bir də ümumi deyir, Allah hədər edir. İdmançıya dəstək olan mənə dəstək olur. Mən də sizə və sizin kimi jurnalistlərə, bizim uğurlar işıqlandıran jurnalistlərə dərin təşəkkürümü bildirirəm. Sağ olun ki, varsınız, sağ olun ki, yanındasınız. Çox sağ olun, çox sağ olun. Ya mən sənə də dərin təşəkkürümü bildirirəm gəldiyin üçün. Uğurlar arzulayıram. İnanıram ki, bu sənəti inkişaf etdirəcəksən. Yəni o ruh varsa səndə bu sənəti inkişaf elətdirəcəksən. Ancaq düzgün istiqamətdə ol. Belə deyək, ulduzluq xəstəliyinə tutulmayın. Ulduzluq xəstəliyinə tutuldunsa irəli gedə bilməyəcəksən. Əsas odur. Biraz efirlə bizi hazır. Efir zat biraz idmandan bir bal da adam soyuyur. Yəni bu ümumiyyətlə idmançılarda da olur da. İdmançılarda da olur. Gedir Avropa çempionu olur, dünya çempionu olur və yaxud da hansısa bir belə deyək, Olimpiya çempionu olur. Vso. Uje bütün məşqlərə ara verir ki, mən artıq çempionum, ulduzluq xəstəliyinə tutulur. Sizdən qabağı bir neçə efirə dəvətləmişdən, efirə çıxmışdır. Uşaqlarla gedir məşq edirsən, deyirəm, yox çəkiliş var, çəkiliş var, mən bugün məşq edəcəm. Bir əsr kəptə, yəni bu məncə qınamaq lazım deyil. Yox, məşq etməyə bilərsiniz, amma ulduzluq xəstəliyinə tutulmayın, necə deyərlər. Bax belə siz tamaşaçılar, verilişimiz sona çatdı. İnanıram ki, verilişimiz maraqlı oldu. Çünki bugünkü istedadlı insanlar tam fərqli bir sahənin insanları idi, qonaqlarımız. Sizin də aranızda belə istedadlı insanlar varsa və yaxud da özünüz istedadlısınızsa, bacarıqlısınızsa, buyurub müraciət edə bilərsiniz. Təşkilatı dəstəyə görə də Slavyanka sularının özlərinə təşəkkürümü bildirirəm. Bu nə idi belə? Dab deyirəm, ey sənə, dab! Gədəbəydən Slavyanka limanadı. Seçilir. Saç və makyajıma görə isə Əcəmi Naxçıvani 13C-də yerləşən Aynur studiyasına əsasən də mənim stilist vizajistim Aynur Nəsirovaya özlərin təşəkkürümü bildirirəm. Bax belə, gələn görüşlərə qədər sonda Yaməndən bir mahnı istərdik. Ay kimi gizlənmə buludlarda, yoxsa əzizim necə yaratma.